Emek ve Əhalinin Sosial Müdafiəsi Nazirliyində daha bir grup şəhid ailəsi üzvü və vətən müharibəsi iştirakçısı ilə görüş keçirilib. Sosial dəstək tədbirlərindən bəhs olunan görüşdə vətən müharibəsi qəhrəmanı şəhid Adil İbrahimlinin atası Asim İbrahimli, vətən müharibəsi qəhrəmanı şəhid Surxay Nurçiyevin atası Əbdül Nurçiyev, həmçinin digər şəhid ailələrinin üzvləri və qazilər iştirak ediblər. Çıxış edən şəhid ailələrinin üzvləri, qazilərimiz onların rifahı, sosial məişət şəraitlərinin yaxşılaşdırılması üçün aparılan işlərdən, göstərilən dəstəkdən razılıqlarına, diqqət və qayğı ilə əhatə olunduqlarına görə dövlətimizin başçısına minnətdarlıqlarını ifadə ediblər. Görüşdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev iştirak edib. O, müharibədən sonraki dövrdə şəhid ailələrinin, qazilərimizin sosial müdafiə və aktiv məşğulluq proqramları, reabilitasiya xidmətləri əhatə olunması üçün aparılan işləri diqqətə çatdırıb, bildirib ki, postmüharibə dövründə şəhid ailəsi üzvləri və qazilərdən ibarət 100 min şəxsə 190 min xidmət göstərilib, onlardan 93 min şəxsə proaktiv qaydada 104 min sosial ödəniş təyinatı olub, o cümlədən şəhidlərin ailə üzvləri olan 7979 nəfərə, 2-ci Qarabağ müharibəsi veteranları olan 81856 şəxsə aylıq sosial ödənişlər təyin edilib. Müharibədə yaralanmış və müalicə müddəti bitmiş hərbiçilərdən 3000 şəxsə əlillik və sosial ödənişlərin təyinatı aparılıb. Həmçinin mənzil avtomobil təminatı proqramı haqqında məlumatlar verilib. Görüşdə digər dəstək tədbirləri haqqında da geniş məlumat verilib. Rəy və təkliflər dinlənilib.